Bütün yüksəkliklərdən ucada dayanan bir zirvə var. Şəhidlik zirvəsi. Bu zirvəyə qalxmaq hər kəsə nəsib olmur. Yalnız müqəddəs amallar uğrunda çarpışan, qorxu nə olduğunu bilməyən, vətən və xalq yolunda canını fəda etməkdən çəkinməyən cəsarətli, ləyaqətli insanlar yüksələ bilərlər bu uca zirvəyə. Bu yüksəkliyə uzalan insanlar ölmürlər. Əksinə ölümləri ilə bir əbədilik qazanırlar. Xalq şairi Bəxtiyar Vahabzadə şəhidləri belə vəsf etmişdir. Qatil gülləsinə qurban gedirkən, gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən göylərinə çəkdi şəhidlər. Zirvəyə ucalan qəhrəmanlarımızdan biri də şəhid Abdullayev Əlikiram Azad oğludur. Əlikiram 24 fevral 1998-ci ildə Cəllabad rayonunun Qara Kazımlı kəndində anadan olub. Vətən uğrunda mübarizəmiz başlayanda bir çox Azərbaycan övladları kimi Əlikiram da bu mübarizəyə qatıldı. Torpaqlarımızın azad olunması uğrunda o da öz şücaətini göstərdi. Amma bu şücaətin sevinç hissini yaşamaq qəhrəmanımıza qismət olmadı. Tam da qələbə çalmağımıza 10 gün qalmış. 29 oktyabr 2020-ci il tarixində Füzuli və Laçın rayonları istiqamətində gedən döyüş zamanı qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı. Şəhadətindən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən Laçın uğrunda və Füzuli uğrunda medalları ilə təltif olunmuşdur. Əlikiram bugün yaşasaydı, 23 yaşını qeyd edəcəkdi. Cənnətdəki mövludun mübarək şəhidim. Əvvəla xoş gəlibsiniz, qardaş. Allah sizin razı olsun sizdən. Allah köməyiniz olsun. Belədir, mənim balam vətənpərvər uşaq idi, bala idi, vətənə özü bağlı insan idi. Özü öz könlü ilə getdi hərbi xidmətə, gəldi yenə 2-ci Qarabağ müharibəsi başlayınca özü öz könlü ilə mehribancasına özü getdi hərbiyə. 15 gün, 20 gün ərzində 2-ci Qarabağ müharibəsi başladı. Kəşfiyyət bölümünə yazıldı öz könlü ilə. Füzuli istiqamətlərinin ağzı vayına ta Laçın istiqamətlərinə qədər, Laçın dəhlizinə qədər döyüşdü balam. Döyüşərkən arada danışırdı. Ata az qal o. Az qal o qata. Balam qurbanı qaldı əlimdə, balam. Mən bir şəhid anası olaraq fəxr edirəm ki, oğlum Əkramın. Fəxr edirəm ki, belə uşaqlarım var, fəxr edirəm. Allah bütün şəhidlərimizi rəhmət eləsin, mənim də balam onun içində. Mənim balam çox vətənpərvər idi, çox vətən uğrunda həməşə. Fəxr eləyir ki, gedim hərbiyə, qardaşı hərbidə olduğuna çox fəxr eləyir ki, deydim, amma mən də gedəcəyəm. Axır arzusuna çatdı, getdi, çox zəhmət keç falan idi mən. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Abdullayev Türkan, Əlkiramın batısı ya. Düzdür, onun yoxluğu çox incidir bizi, çox çətindir onun yoxluğuna dözmək. Başımı heç vaxt əymərəm aşağı, o bizim başımızı çox uza etdi. Günün doğum günüdür. Həməşə yanımızda oldu, təbrik eləyirdi. Bu səhv boş otağı ilə qaldı, boş şəkillərlə baxırıq. Mən Abdullayevə hədiyyə uzad qızı. Mənim qardaşım həyat olduğu şəhid zirvəsinə ucaldı. Yer cənnət olsun. Qardaşımın bugün doğum günündür. Yəni bu vaxt bizlə oldu. Bugün 22 yaşın günə keçirdi. 23 yaşın cənnətdə keçirdi. Yer cənnət olsun. Qardaşıma bilmirəm mən nə hədiyyəyim. Bugün doğum günündür. Yer cənnət olsun. Bizim başımıza tac qoydu. Heç vaxt başımıza əymədi ki, o tac yerə düşər. Kardeşim bugün adı gündü. Allah Teala bütün şəhidlərimizi rəhmət eləsin. İnsanın bir yaxınlığı itirməsi, bir əzimliyi itirməsi
ne kadar kabul edilmez olsa da, ne kadar çetin olsa da, bu çetinle, bu kabul edilmez bir yaşamdan, yani bu tek biz yok, yani bütün şehit aileler, yani bunu barışmalıdır. İstese de istemese de. Allah Teala bütün şehitlerimizin yerleri onsuz da cennetti. Her ağızda bir dua deyilen bir şey var, o düzdür. Biz de ağzımızdaki duaları onlara yitiririk, elimizden başka bir şey gelmiyor. Düzdür, bizim için çetindir ama yani ben özüm de onun içinde yaşamışam, özüm de yaralanmışam, yani bize kısmet olmuyor bu. Her insana kısmet olmuyor. Düzdür, şimdi hayatta kalanlar, şimdi onlar da Allah Teala isteyip ki, yani onlar hayatta kalıp, istemeseydi onlar da giderdi. Yani şehitleri Allah Teala yani öz sevimli bendeleri kimi. Yani onlar ağamız yani İmam Hüseyin'e eskerler olarak onlar gidip Allah Teala'nın dercahına. Allah Teala bir daha onları rahmet. Benim kardeşim babasının düğün adı çöldü. Allah onu rahmet eylesin. Allah onu görür nurla doldursun bütün şehitlerimizi. Biz onunla çok fəxr edirik. Yani biz hamımız fəxr edirik, bizim deyilatlarımız hamısı iştirak edildi müharibədə. Benim azad kardeşim her iki oğlu biri şahid oldu, bütün şahidlere Allah rahmet eylesin, kalanı da sabır versin. Biri de yaralandı, bir şahid oldu, benim öz oğlum da iştirak edildi. Travma aldı, elin nevesi de şahid olmadı, travma aldı. Hamısı iştirak edildi. Allah şahidlere rahmet eylesin. Ali, Ali, verilmedi su sana. Sen okşadın solan güle su sana. Var oldu ah boğazıma, döküldü kanımda. Yaralı kuş kimi çıxırdı canım bana, canım bana. Ne bilirdim su isteyen dağına batır gelir bana. Can anam ölsün ay bala, can anam ölsün ay bala.